görmüşüm. Seni ben çalsam öttü çenem. Ah esaya. Təşəkkür edirik çox dəyərli ustad sənətkarımız Sabir Abdullayev çox həzin, düşündürücü bir nəğməyə dəvət etdiniz bizi. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördük sizin hər biriniz vaxtınız bu andan etibarən. Aydın olsun, uğurlu olsun, doğrudan da insanın hər söylədiyi haqq ola bilər, amma bu demək deyil ki, hər sözü, hər həqiqəti söyləmək bizim haqqımız çatır. Yəni, deyilən hər bir söz doğru ola bilər, amma hər doğrunu, atalarımızın gözəl bir deyimi var, bir fikir var ki, hər doğrunu söyləmək də doğru deyildir. Doğrudan da insanlıq, həyat, dünya var olduqca gerçəklər həmişə aranacaq musiqinin, poeziyanın və ədəbiyyatın dili ilə. Poeziya dedik, musiqi dedik, ədəbiyyat dedik, doğrudan da onların hər biri bizim, yəni ondan doğan hisslər, duyğular bizim sevgimizin, sevincimizin, kədərimizin, qayğımızın müxtəlif rəngdə, müxtəlif boyda, müxtəlif biçimdə, belə deyək də, rəngləridir.
o şeylər ki, ruha hakimdir, inanın ki, onun əvəzi yoxdur. İndi bizi salmayacaq qonağımız, şair publisist Mirsəyyəf Zamanlı. Ümumiyyətlə, bütün şeirləri həm kədərlidir, həm qayğılıdır, həm düşündürücüdür. İstidir, ürək oxşayandır, mən deyərdim. Sabir Rüstəmxanlı, çox bizim dəyərli yazarımızın çox gözəl bir fikir var, deyir, vətən dərdi, vətən niskili insanlığın köhnə dərdidir. Köhnə dərdi təzə dərdə qol boyun edib, o da yazır həmkarları kimi. Mirsəyyəf əfəndim, xoş gəlmişsiniz. Çox sağ olun. Xoş gördük sizi bugün bizim könül dünyamızda və az əvvəl artıq onların sədalarını eşitdik. Vahid Abdullayev adına Muğam Instrumental Ensemble xoş gəlib, səfa gətirib. Sabir Abdullayev bizim dəyərli sənətkarımız, ustad sənətkarımız. Xoş gəlmişsiniz. Necəsiniz? İlkin olaraq bura hal-əhval tutaq. Talilər müxtəlifdir. Ömür yarışan, yarı kədər keçir. Amma qəlbət ki, dünyanın hər bir dərdi ürəkdən keçir. Bəli. Mirsəyyəf müəllim. Necə yaşayırsınız bugün? Bugün yaşamağa daha çox haqda, yoxsa vaxta axtarırsınız? Hər birinizə aiddir bu sual. Yox, Səhrə xanım, mən yaşamağa vaxtda taliyyət axtarırım. Çünki insanın bir alın yazısı var. Bəli. Füzuli deyir ki, uşaq ana bətində yerə düşəndə hansı uşaq qışqırıb ağlayırsa, dünyaya gəlməyinə peşman olduğunu bildirir. Hansı uşaq sakit düşsə, dünyaya gəlməyinə xoşbəxt olduğunu bildirir. Ona görə hər bir insanın bir alın yazısı var, bir talihi var, bir vaxtı var. Doğrudur. Vaxt da ömrümüzdən gedir, vaxt da keçir, amma gərək vaxtı yaşamasa, nə bacarırsan, nə inirsə, vaxtı mənalı keçirə biləsən. Sən mənim üçün necə olub həyat? Mənim üçün bir tərəfdən pala etkisi, bir tərəfdən kəbəcər kimi bir torpaq itirmək, Azərbaycanı dəyərli torpaqlarını itirmək hər gün mənim üçün böyük bir dərd, dəyər bir qüssədir. Amma ömür boyu da dərdlə yaşamaq olmaz, həyat davam eləyir. Mənə necə təsir eləyir? Təkcə bu deyil. Ömrüm qəm içində keçibdir mənim. Ağarıb saçımda tel qocalmışam. Həm vətən həsrəti, həm bala dərdi salıbdır qəlbimə, xal qocalmışam. Görünə bilmədim mələk donunda, günahım olmadı Allah yanında. Növbə gözləyəndə qapı önündə olmuşam ki, məsəl qul qocalmışam. Fikirlər dolaşı, xəyallar duman, nələr gözləyirmiş bizi ayaman. Əxlaqsız əxlaqdan danışan zaman, bir gündə gör neçə yol qocalmışam. Qazancım dərdlə doymağım oldu, əzablı günümü saymağım oldu. Gəşliyim bir anlıq qonağım oldu, hələ yetişməmiş kəl qocalmışam. Gedəni qaytaran baxışım hanı, dəlişim şək kimi çaxışım hanı. Həmin Mirsəyyəfi gəlindi tanı. Həmin Mirsəyyəfi gəlindi tanı. Öbür ötmür bülbül kimi dil qocalmışam. Təşəkkür edirəm Mirsəyyəf müəllim. Əsas odur ki, ruhumuz diridir. Mən ilkin dəqiqələrdə bu şeirdən doğan bəzi fikirlər var, misralar var. Doğrudan da mən kövrətmək üçün yada salmıram. Bugün doğrudan da sizin daha çox haqqınız çatır danışmağa. Çünki siz bu vətən yolunda iki övlad qurban vermişsiniz. Bir övladınız döyüşlərdə, ağır gedən döyüşlərdə həlak olub, birisi isə itkin düşüb. Yalnız səbir diləyirik və bir də bu itki mənə elə gəlir ki, baş ucalığı bir itkidir. Çünki vətən yolunda, el yolunda, oba yolundadır. Sabir müəllim, siz də bu arada sağlıca. İstəyirəm bugün söhbətimizi Qarabağ mövzusu üzərində quraq. Siz də mən bilirəm ki, Ağdamda, Sabir müəllim, Ağdamın hansı kəndi? Zəngşalı Mahrızlı. Zəngşalı Mahrızlı kəndə doğub başa çatmışsınız. Orada kifayət qədər yaşadığınız xatirələr var, onları gəlin bir-bir səhvəsə. Əlbəttə, mənə yaşadığım xatirələr çoxdur. Elə da indi, ümumiyyətcə, Qarabağsız valla yaşamaq çox çətindir. Ona görə də heç danışmaq da olmur açığı. Onu bilirəm ki... Sədər daha çox bəlkə də bürüyür ondan da. Yaxşı, danışacaq, Sabir müəllim, irəliyən dəqiqələrdə danışacaq. Öyrənmək deyirlər, həyatın özüdür. Mən bir az deyirəm, balaca poeziyanı dillə danışaq, Mirsəyyəf müəllim. Əslində, insanın qiyməti nə qədərdir? Bəlkə başqalarına verə biləcəyi sevgi qədərdir. Poeziya bu sualın cavabına deyir. İnsanın bilis necədir? Elə şair var ki, onu oxuyursan, gözəl şeirlər var. Amma özünü gönə deyilsəm, heç kəş bunu görməyəydim.
Şairliyin birinci şərti odur ki, birinci vətənpərvər olmaq lazımdır. Çünki insan torpaqdan yarar, torpağın qədrini bilmək lazımdır. O poeziya gözəl olar. O poeziya, o mənəviyyatca qəlbi təmiz olmayan insanın təmiz poeziya gözləmək olmaz heç vaxt. Tarix boyda belə olubdur. Poeziyanın ikili xüsusiyyəti var. Bir ovqat yaratmaqdır, bir obraz yaratmaqdır. Poeziyada bir var ki, məsələn, bir ovqat yaradasa, bir gözəllik şeir, bir məhəbbət şeir deyəsə, bu ovqatdır. Bir də var, obraz yaradasan. Əksərən vətənpərvərlik mövzusunda olan şeirlər obrazdan yaranan şeirlərdir. Burada süjet xətti var bu şeirlərdə. Poeziya insanı durulaşdırır, poeziya insanı mənəvi cəhətdən saflaşdırır, poeziya gözəl şeydir. Mənə sual versəniz, anadan olsam, bir də ya dünyaya gəlsən, nə olarsa, nə hansı sənə deyilə deyirəm. Çalışaram indi, əstəğfurullah, şair, qənam sahib olaraq. Sağ olun. Mənə gəlir ki, ümumiyyətlə, vətən haradan başlayırsa, poeziya da oradan başlayır. Yəni. Vətənin taliyi ilə poeziyanın taliyi eyni xətt təşkil edir. Çünki o mənada ki, hər ikisi ürəkdən su içir. Həmir Səyyəfərin. Bir xeyli bundan öncə bizim çox dəyərli tənqidçimiz var, Vaqif Yusifli. Hal-hazırda biz izləyirsə də salamlarımızı və ehtiramımızı göndəririk. Onun Qarabağ İyası adlı belə bir məqaləni oxumuşdum. Bugün doğrudan da elə onun da fikirlərinə qüvvət olaraq bizim ədəbiyyatımızda, şeirimizdə Qarabağ niskili, Qarabağ dərdi deyilən bir cığır açılıb. Amma mənə gəlir ki, bu şeirlərimiz daha çox bədmin ruhda yox, optimist ruhda daha çox olmalıdır. Çünki bugün bizə daha çox lazımdır, necə bilirsiniz? Düz deyirsə, Səhra xanım, çox düz deyirsə. Amma biz heç olmaqsa dərdimizlə, dərdimizi yadasama yaddan çıxmaz. Biraz axı unutqanlıq var bizdə. Gərək hər gün, hər saat, indi gənclərimizə də burada artıq işğaldan sonra anadan olmuş uşaqlar, oğlan evlənir, qız da ərə gedir də. Gərək biz bunları el eləyək ki, heç vaxt bizim torpaqlarımız yaddan bir çıxmasın, heç vaxt. Məsələn, indi mən sizə bir mübarizin yoxsa adlı bir şeir deyim. Deyim və burada Sabir Hanım, icazə versəydi bir Seyyah üzərində köklənərdik. Yoxsa? Seyyah. Yaxşı olar. Bəli. Sizin dilinizdə Seyyahın ayrıca bir... Sabir Hanım, Seyyah deyim, sonra deyim şeiri. Yox, elə buyurun sizlə davam edək, buyurun bir Seyyah Hanım. 6 yaşlı mübariz yuxudan duran kimi nənəsinə söylədi. Torpaqları görmüşəm nənə, gecə yuxumda. Çiçək balam söyləsin, necə görüb mənim balam torpaqları yuxuda. Nənə hər gün əmlə, nənə hər gün xalalar. Çoxlu-çoxlu deyir ki, qayıdacaq torpaqlar. Axı, niyə yalan danışır nənə yekə adamlar? Torpaq hara gedib ki, indi qayıdıb gəlsin. Torpağın yox ayağı, gəzməz adam sayağı. Düz deyirsən, gül balam, mənim şirin dil balam. Torpağın nə əli, nə də olub ayağı. Əzəl gündən torpaqdır insanların dayağı. Səni yuxuna girən bizim doğma torpaqda indi yağı yaşayır. Sərvətini, varını öz evinə daşıyır. Sən də böyük igid ol, al düşməndən qisası. El obaya yayılsın igidliyin sədası.